Ulu Öndər Heydər Əliyevin 100 illik yubileyinə həsr olunmuş Azərbaycan Turizm Samiti 2023 tədbiri keçirilib. Tədbirdə Heydər Əliyev və Azərbaycan Turizmi sənədli filmi və kitabının təqdimatı baş tutub. Mərasimdə Xınalıq və Köç Yolu mədəni landşaftı, maddi mədəni irs nümunəsinin UNESCO-nun dünya irs siyahısına daxil edilməsi, Xınalıq, Basqal, Yuxarı Baş, Kiş kimi qoruqlarda bərpa və konservasiya işlərinin davam etdirilməsi vurğulanıb. Məlumat verilib ki, yeni və unikal turizm məhsulu kimi Palçıq Vulkanları turizm kompleksi üzrə işlər yekunlaşmaq üzrədir. Ümumilikdə turizm sektorunda dayanıqlığın təmin edilməsi, regionlarda turizmin mövsümçülük probleminin həlli ilə bağlı tədbirlər planları tərtib olunacaq. Həmçinin turizmin inkişafı üçün marketinq və kommunikasiya planının, destinasiya inkişaf planının hazırlanması nəzərdə tutulur. Yaxın gələcəkdə regional turizm şuraları da yaradılacaq. Bundan başqa bildirilib ki, Azərbaycana noyabrda turist axını 25% artıb. Cari ilin yanvar-noyabr dövründə 1 milyon 890 mindən çox əcnəbi vətəndaş ölkəyə gəlmişdir. Rusiya, Türkiyə, İran, Hindistan, Gürcüstan, Pakistan, Özbekistan, Qazaxıstan kimi ölkələrin payına düşür. Ümumiyyətlə baxsaq, əvvəlki ilin eyni dövrlə müqayisə etdikdə 30% artım vardır. Pandemiyadan əvvəlki dövrü biz müqayisə etsək, görərik ki, hələ də ümumi bərpa prosesi tam yekunlaşmayıb.